1909. yılın Noyabr ayının 24'ü. Amerika, New York. 23 yaşlı gənc Ukrayna Yahudisi Klara Lemluk Şavelsonun başçılığı altında təxminən 75-80% Şərqi Avropalı Yahudi mühacirlərdən, 6-10% isə İtalyan mühacirlərdən təşkil olunmuş 20 mindən çox qadın tikiş işçisi iş şəraitinin yaxşılaşdırılması üçün tətil etməkdəydi. Artıq tətilləri 2-ci ayını adlayarkən, başlanğıcda sayları az olduğu üçün əhəmiyyət verilməyən üskünc köynək tikmə fabrikasının qadın tikiş işçiləri, Beynəlxalq Qadın Tikiş İşçiləri İttifaqının 22 noyabrda böyük miqyaslı tətil təşkil etmək qərarı ilə New Yorkun demək olar ki, bütün tikiş işçilərindən dəstək görərək qarşısı alınmaz bir qüvvəyə çevrilmişdi. Onların başlıca tələbləri əmək haqlarının 20% artırılması, həftəlik iş miqdarının 65 saatdan 52 endirilməsi, əlavə iş saatları üçün əlavə ödənişlərin verilməsi və iş yerində təhlükəsizlik tədbirlərinin artırılması idi. Miting iştirakçıları və şahidlərin dediklərinə görə işçi hüquqları və azadlıqları və sosialist fikirlərlə silahlanan Klara Lemlich mitinglərdə səsi tutulana qədər dediklərinə davam edir, iştirakçıları mübarizədə daha əzimli olmağa səsləyirdi. Nəticədə Şərqi Avropalı Yahudi mühacir qadınların öndərlik etdiyi tətillər 10 fevral 1910-cu ildə tətil iştirakçılarının tələblərinin reallaşdırılması ilə sona çatdı. Bu tətil sadəcə tikiş işçilərinin hüquqlarının təmin edildiyi üçün səciyyəvi deyildi. O, həmçinin o zamana qədər ki, Amerika tarixindəki ən kütləvi tətil idi. Bu tətil qadın işçilərinin hüquqlarının qorunmasının xaricində, qadınların səs vermə, mülk sahib olma, dövlət idarələrində vəzifə tutma və s. kimi digər hüquqları əldə etmələrinə də gətirib çıxaracaq proseslərin katalizator rolunu oynadı. Bu hadisə dünyada, xüsusən də Qərbi Avropada o qədər böyük səsküyə səbəb oldu ki, Alman qadın aktivisti Clara Zetkin Beynəlxalq Qadınlar Gününü qeyd etmək təklifini irəli sürdü. Amma ilk dəfə Qadınlar Günü bundan bir il öncə yenə Amerika Birləşmiş Ştatlarında başqa bir Şərqi Avropalı Yahudi mühacir olan Teresa Sorber Malkey'nin təklifi ilə 28 fevral 1909-cu ildə qeyd edilməyə başlanılmışdı. Sadəcə sosializmin, qadınları o cümlədən də bütün insanları azad edəcəyinə inanan Teresa Malkey bu səbəbdən Amerika Sosialist Partiyasına qoşulur və bir neçə ildən sonra partiya daxilində Qadın Milli Komitəsinin rəhbəri seçilir. Teresa Malkey azad cəmiyyətin inşası üçün sosializmin yeganə yol olduğuna inansa da, başda partiya daxilində olmaqla, insanların cəmiyyətdə qadının rolunu və hüquqlarını arxa plana atmasının sosializmində uğur qazanması önündəki ən böyük əngəllərdən biri olaraq görürdü. Xanım Malkey'in fikirləri başda Amerikadakı Yahudi icması olmaqla, bütün işçi qadınlar arasında yayılırdı. Qadınların səs vermə, dövlət idarələrində vəzifə tutma, iqtisadi azadlıq əldə etmə, yüksək təhsilə yiyələnmə kimi hüquqlara sahib olması Malkey'in başlıca fikirlərini təşkil edirdi. Elə 1909-cu ilin sentyabrında 1910-cu ilin fevralına qədər New York küçələrində tətil edən Clara Lemlich də, ona qulaq asan minlərlə Şərqi Avropalı Yahudi mühacir işçilər də Malkey'in fikirlərindən ilhamlanırdı. Mövzudan kənar olsa da, adamın ağlına bir fikir gəlir ki, bəs nə üçün etirazçıların əksəriyyəti Yahudi idi və bəs nə üçün onlar Şərqi Avropadan irtica etmişdilər? Hər nə qədər də Yahudi soyqırımı Hitler Almaniyası ilə əlaqələndirilsə də, Xristiyanlıq və Yahudi dini arasındakı ziddiyyət İsanın çarmıxa çəkilməsindən bəri mövcuddur. Avropada Yahudilər hər zaman təqiblərə, təzyiqlərə və qətliamlara məruz qalmışdır. Çar Rusiyasında da vəziyyət bundan fərqli deyildi. 19-cu əsrdə isə antisemitizm Çar Rusiyasında ən güclü dövrünü yaşayırdı. Təhsil, ticarət, kənd təsərrüfatı və s. hüquqları limitləndirilən Yahudilərin hətta oğulları da hələ 12 yaşındaykən ailələrindən zorla alınır və çar ordusunda cəbhənin önündə düşmən qoşunlarının atış nizam intizamını dağıtmaq üçün yem kimi istifadə edilirdi. 1881-ci il 13 mart tarixindən etibarən isə çar Rusiyasındakı Yahudilərin vəziyyəti daha da pisləşdi. 13 mart 1881-ci ildə 2-ci Aleksandrın suiqəstindən sonra taxta çıxan 3-cü Aleksandr bu qətildə Yahudi icmasını günahlandıraraq onlara qarşı təqibləri durmadan artırdı. Nəticədə 19-cu əsrin son rübü və 20-ci əsrin əvvəllərində Rusiya İmperatorluğuna daxil olan Şərqi Avropada yaşayan Yahudilər kütləvi şəkildə Amerikaya köç etməyə başladılar. İndiki Ukraynanın baş şəhərində Yahudi ailəsində dünyaya gələn Teresa Sorber Malkey ilə 1891-ci ildə Çar İdarəsinin təqibindən qaçmaq üçün ailəsi ilə birlikdə New Yorka köçmüşdü. Eləcə də indiki Ukraynanın Qaradok şəhərində Yahudi ailəsində dünyaya gələn Klara Lemlich Şavelson da 1903-cü ildə indiki Moldovanın Kişinyev şəhərindəki Yahudi qətliamından sonra həyatlarını xilas etmək üçün ailəsi ilə birlikdə New Yorka yollanmışdılar.
Malkiel ve Lemlich'le bir gömünlərlə Yahudi de eyni talihi yaşamışdı. İlk başlarda Yahudilərin Amerika'ya kütləvi köçü ucuz işçi qüvvəsi olarak fabrika sahibləri tərəfindən yüksək qiymətləndirilsə də, gələcəkdə gördük ki, onların daha ağır şəraitdə, daha az qanarara işlədilməsi, başda New York qadın tikiş işçilərinin tətili olmaqla bir sıra sosial etirazlara və nəticədə qadın hüquqlarının müdafiəsinə dair hərəkatların genişlənməsinə gətirib çıxardı. Mövzumuza geri qayıtdıqdə isə deyə bilərik ki, hər nə qədər də Clara Zetkin Beynəlxalq Qadınlar Gününün qeyd edilməsini, New York qadın tikiş işçilərinin tətilinin qələbəsindən və Malkiel'in təşəbbüsü ilə qeyd olunan Milli Qadınlar Günündən ilhamlanaraq təklif etsə də, Avropada qadın hərəkatı Amerikadakından daha geniş yayılmışdı. Avropada da qadınların ən başlı tələbləri səs vermə hüququ, dövlət idarələrində vəzifə sahib olma hüququ, daha yaxşı iş şəraiti və daha yüksək əmək haqqı əldə etmək idi. 19-cu əsrin əvvəllərindən başlayan qadın hərəkatları Marksist və İngiliz fikirlərinin Avropa cəmiyyətində yayılması ilə fərqli bir formada inkişaf etdi. Almanya Sosial Demokrat Partiyasının üzvü olan Zetkin, qadın hüquqlarının müdafiəçisi kimi qadın hərəkatı və işçi hərəkatının doktrinlərini birləşdirərək Almanya'da və bütün Avropada sosial demokratik qadın hərəkatının yaranmasına təkan verdi. Zetkin digər növ qadın hərəkatını burje feminizmi adlandıraraq onu tənqid edirdi. Zetkin iddia edirdi ki, burje sinifinə mənsub qadınların feminist hərəkatları sinfi fərqliliklər üzərində deyil, cinslərin mövcud cəmiyyətdəki rolu və qarşılıqlı münasibətlər üzərində qurulub. Başqa bir sözlə onların mənsub olduqları yüksək və orta sinifə aid xüsusi maraqları var ki, bu maraqlar da cəmiyyətdəki bütün qadınların maraqlarını qarşılamır. Burjuva feminizmi ilə cəmiyyətdəki həqiqi hüquq bərabərliyini əldə etmək mümkün olmayacaq. Kapitalist sistem içində hər hansı real hüquq bərabərliyindən söhbət gedə bilməz. Bu cəmiyyətdə nəinki müxtəlif cinslər, yəni kişi və qadın bir-biri ilə bərabər deyil. Bu cəmiyyətdə həmçinin müxtəlif siniflərdəki kişilər və qadınlar da öz cinsləri ilə bərabər hüquq imtiyazlarına sahib deyillər. Bu cür ədalətsiz normların hakim olduğu kapitalist cəmiyyətə xas burjuva feminizmi qadınlara real hüquqi bərabərliyi gətirməyəcəkdir. Bu səbəbdən Zetkin iddia edirdi ki, qadın hüquqlarını sosialist cəmiyyətdə ümumi insan hüquqları kontekstində dəyərləndirmək lazımdır. Sosialist cəmiyyət olmayınca, yəni siniflər ləğv edilib insanlar bərabər hüquqa sahib olmayınca, kişi və qadın da eyni hüquqa sahib olmayacaqdır. Bu fikirlərin işığında qadın hərəkatının bütün dünyaya yayılmasına stimul olması üçün 1910-cu ilin avqust ayında Kopenhagen'də baş tutan Beynəlxalq Sosialist Qadınları Konferansında başda Clara Zetkin olmaqla Alman nümayəndə heyəti, Amerika nümayəndə heyəti ilə birlikdə Beynəlxalq Qadınlar Gününün qeyd edilməsini təklif etdi. Təklif konferans iştirakçıları tərəfindən qəbul edilsə də, bu günü qeyd etmək üçün dəqiq bir tarix seçilməmişdi. Bu səbəbdən ilk Beynəlxalq Qadınlar Günü Avstriya, Danimarka, Almanya və İsveçrədə 1911-ci ilin 19 martında qeyd edildi. Rəsmi bir gün qəbul edilmədiyi üçün Amerika Birləşmiş Ştatlarında Milli Qadınlar Günü fevral ayının son bazar günü qeyd edilməyə davam etdi. Rusiyada ilk dəfə 1913-cü ilin fevral ayının son şənbə günü Beynəlxalq Qadınlar Günü qeyd edilməyə başlanıldı. Əslində bu tarixin Julian təqvimlə verildiyi, Qriqoryan təqvimə çevrildikdə isə 8 mart günü olduğu qeyd edilir. İlk dəfə rəsmi olaraq 8 mart günü Beynəlxalq Qadınlar Günü kimi 1914-cü ildə Almanya'da qeyd edilmişdi. Ehtimal edilir ki, bunun hər hansı bir xüsusi səbəbi yox idi. Həmin gün sadəcə bazar günü olduğu üçün seçilmişdi. Bütün dünyada 8 mart tarixinin Beynəlxalq Qadınlar Günü kimi qeyd edilməsi isə Rus qadın tikiş işçilərinin 8 mart 1917-ci il Sankt-Peterburqda çörək və sülh şüarlı etirazları ilə başlanıldı. 8 mart 1917-ci ildə Rus qadınları həm 1-ci Dünya müharibəsinin, həm ərzaq qıtlığının, həm də çar hakimiyyətinin əleyhinə etirazları başladılar. Rus qadınlarının bu etirazları fevral və oktyabr inqilablarının təkanverici qüvvəsi olaraq qəbul edilməkdədir. Bu səbəbdən də Sovet Rusiyası qurulduqdan sonra Vladimir Lenin 8 mart gününü Beynəlxalq Qadınlar Günü kimi rəsmi bayram olaraq qəbul etdi. 1965-ci ildən etibarən isə 8 mart günü SSR ərazisində qeyri-iş günü kimi qəbul edildi. 1975-ci ildən Birləşmiş Millətlər Təşkilatı Beynəlxalq Qadınlar Gününü qeyd etməyə başladı. 1977-ci ildən isə bütün üzv dövlətlərə martın 8-ini qadınların hüququ və dünya sülhü üçün Birləşmiş Millətlər Təşkilatının rəsmi bayramı kimi qeyd etməyi təklif etdi. Günümüzə qayıtdıqda isə görürük ki, bugün 8 mart Beynəlxalq Qadınlar Günü xüsusən 3-cü dünya ölkələri olmaqla bütün dünyadakı qadınların hüquqlarını qorumaq və dəstəkləmək üçün Birləşmiş Millətlər Təşkilatı çərçivəsində bir simbol kimi qeyd olunur.
qadın hərəkatlarının 19-cu əsrdən başlayan inkişaf xəttinə baxdıqda isə görürük ki, bu hərəkatların ümumi bir nəticəsi olaraq qadınlar xüsusən səs vermə və dövlət idarələrində vəzifə tutma kimi hüquqlara yiyələnə biliblər. Maraqlısı buradadır ki, qadınlara ilk dəfə səs vermə hüququnu Britaniya İmperiyasının tabiliyində olan Sakit Okeanada yerləşən Pitcairn adası hələ 1838-ci ildə vermişdi. Qadınlara seçmə hüququnu verən ilk suveren ölkə isə 1913-cü ildə Norveç olmuşdur. Qadınlara səs vermə hüququnu Almaniya, Avstriya, Azərbaycan Xalq Cümhuriyyəti, Böyük Britaniya və bir sıra ölkələr 1918-ci ildə verərkən, Amerika Birləşmiş Ştatları 1920, Türkiyə 1934, Fransa 1944 və İsveçrə isə 1971-ci ildə vermişdir. Qadınlara səs vermə hüququnu ən son isə 2015-ci ildə Səudiyyə Ərəbistanı vermişdir. Baxmayaraq ki, 8 Mart Beynəlxalq Qadınlar Günü BMT-nin təklifi ilə bütün dünyada qeyd edilsə də, bu bayram onun yaradıcıları olan Teresa Malkiel və Clara Zetkin'in ideyalarından fərqli istiqamətdə qeyd olunmaqdadır. Bugün Beynəlxalq Qadınlar Günü, aralarında Azərbaycanın da olduğu dünyanın sadəcə 27 ölkəsində rəsmi bayram olaraq qəbul edilərək qeyd edilməkdədir. Lakin elə öz ölkəmizə baxdıqda da görürük ki, bugün o, özünün çıxış mənbəyi olan Teresa Malkiel və Clara Zetkin ideyalarından fərqli istiqamətdə qeyd olunmaqdadır. Clara Zetkin'in sosialist fikirləri arxalanaraq uğrunda vuruşduğu qadın hüquqları və ümumdünya qadın hərəkatlarının simbol günü 8 Mart Beynəlxalq Qadınlar Günü, Zetkin'in fikrincə insan azadlıqlarının və hüquq bərabərliyinin önündəki ən böyük düşmən olan kapitalizmin satış strategiyasının bir qurbanına çevrilmişdir. Bayramınız mübarək.